Başka bir mesele. Evde daim pozitif, evde daim sevgiyle dolu bir mühit olmalıdır. Valideynlerin bıraktığı diğer səhvlər, işte olan problemleri eve getirirler. Qonşuyla olan söz söhbəti eve getirirler. Hansısa qohumlarla olan narazılığı eve getirirler. Bu ne cür baş verir? Valideynin simasında öz əksini tapır. Bugün mənə əl vurmayın, mən əsəbiyəm, gərginəm. Artık övlad atanın gəlişini gözləmir. Bu bir neçə dəfə davam eləsə, uşaq atasının gəlişini sevinməyəcək. Nəyə görə sevinməyəcək? Çünki bu uşaq düşünür ki, atam evə gələndə artık mən heç nə eləyə bilməyəcəm. Danışa bilməyəcəm, bu otaqda gəzə bilməyəcəm, atama yaxın dura bilməyəcəm. Mümkündür hansısa bir vaxt o qədər insan gərgin olsun ki, bunu desin. Yəni bugün mehriban surətdə desin ki, mənimlə işimiz olmaz, mən bugün narahatam. Onu da bir bu sözdən başqa bir formada deməli. Ancaq bu davamlı bir surətdə baş verəndə uşaq atasına sevinməyəcək. Bu da təbiidir. Atasınla özü arasında bir bariyer yanacaq. Anasınla özü arasında bir bariyer yanacaq. Ona görə ətrafda olan gərginliyi sizdə əks olunsa da ailəvizə bunu mütləq surətdə gətirməyin. Telefonla danışıqlara diqqət edin. İş barəsində kimlənsə yüksək səslə anası danışır və yaxud da atası danışır, uşaq bunu eşidir. Təsəvvür edin, saatlarla bu cür söhbətlərə qulaq asan uşaq hansı psixologiya ilə böyüyəcək. Hətta bəzən valideyn deyir ki, bu oyun oynayır, bizə diqqət eləmir. Ancaq elə deyil. Uşağın qulağı ətrafda olan səsləri eşidir. Siz ona bir istədiyi bir şeyi deyin ki, bugün sizi gəzməyə aparacaq, məsələn, görün necə sizə reaksiya verir. Deməli, onun diqqəti sizdədir. Və bütün o səslər, yüksək səslər məxsusən, onun beynində yavaş-yavaş öz təsirini qoyur. Ona görə problemi evə gətirmək bu düzgün deyil.